Paytaxtda qətl hadisəsi baş verib. 56 yaşlı kişi bircə kirayədə yaşadıqları mənzildə düşən mübahisə zamanı 50 yaşlı kişini bıçaqlayaraq öldürüb. Suraxanı rayonunda qətl hadisəsi baş verib. Hadisə Əmirzan qəsəbəsi Atamoğlan Rzayev küçəsində yerləşən fərdi evlərdən birində qeydə alınıb. Martın 29-cu səhər saat 10 radələrində Suraxanı rayon Əmirzan qəsəbəsi ərazisində 50 yaşlı Fəxrəddin Əsədovun öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla zərər çəkmişin tanışı 55 yaşlı Ravil Baybəyovun birgə kirayədə yaşadıqları mənzildə şəxsi münasibətlər zəminində aralarında yaranan mübahisə zamanı Fəxrəddin Əsədova bıçaqla xəsarət yetirərək onun qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Suraxanı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Ravil Baybəyov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hadisə ilə bağlı həmin ünvanda olub qonşularla maraqlandıq. Bildirdilər ki, əvvəllər yaşadıqları evi bir müddət sonra bacısı ilə bölərək iki yerə ayırıblar. Ravil payına düşən bu evdə tək yaşayırdı. Bir neçə ay əvvəl onun evinə gələn gedən dostları çox olub. Lakin qətlə yetirilən Fəxrəddin Əsədovu tanımadıqlarını dedilər. Bildirdilər ki, Ravil Baybəyov küçədə və yaxın məhəllələrdə tikinti təmir işi ilə məşğul olub, əldə etdiyi gəlirdən dolanışığını təmin edirdi. İşi yox idi, bir şey yox idi. Amma belə də əlindən də çox böyük işlər gəlmirdi. Axırda xırış işləri bu qonşuya da evində də lap girib dəstək olub, kömək edə bilərdi. Belə bu sakit adamdır. Qonşular Ravilin çox sakit və zərərsiz insan olduğunu, adam öldürməsi xəbərinə isə inana bilmədiklərini dedilər. Ravil Gilin ailəsi ilə 26 ildən artıq bir müddətdə eyni küçədə yaşayan Şəlalə Haqverdiyeva deyir ki, Ravilin indiyədək qeyri-etik hərəkətlərini görən olmayıb. Həm ondan razı olub. Bu məhəllədə gedin soruşun, əgər kimsə onun haqqında bircə dənə olsa, pis söz desə, mən sizlə razıyam. Çox yaxşı insan, insan olaraq. Özdə elə bir yer yoxdur ki, elə bir ev yoxdur ki, o insanın əl zəhməti olmasın. Ustadır, çox yaxşı da insan. Heç kim inana bilmir ki, yəni Ravil adam öldürə. Hazırda cinayət işi üzrə istintaq davam edir.